Paytaxtın mərkəzi küçələrində hərəkət edən müntəzəm avtobus xətləri yenilənsə də, kənar qəsəbələrdə hələ də istismara yararsız avtobuslar var. Bu cür avtobuslar səyahət edən vətəndaşları yay-qış problemlərlə üz-üzə qoyur. Mövzu ilə bağlı verilişimizə də bir xeyli şikayətlər daxil olub. Belə avtobuslardan biri də 35 nömrəli müntəzəm xətt avtobusu idi. Bugündən etibarən isə 35 nömrəli avtobustan istifadə edənlər köhnə narahat avtobusda deyil, daha konfortlu Baku bas avtobusunda səyahət edə biləcəklər. Əlbəttə bu yenilər lap yaxşıdır, kart sistemidir, çox gözəl. Kənd Əhmədliyin avtobusu var, narahat avtobusdur. Yaxşı olsaydı daha yaxşı olardı təzələrdən. Köhnədir, indi yanı rahatdır, yaxşıdır. Qabaq işlənmiş, öz vaxtlarını keçirmiş avtobuslardır. İndi müasir avtobuslar gətirilibdir. Allah bu işləri görənlərinə can sağlığı versin. Son bir həftə ərzində Bakı Nəqliyyat Agentliyi tərəfindən ikinci marşrut xəttidir ki, əsaslı şəkildə yenilənir. Bundan əvvəl bilirsiniz ki, ötən həftə 32 nömrəli müntəzəm marşrut xətti üzrə avtobusların sərnişin daşımalar Bakubas MMC həvalə edildi. Bugün isə 35 nömrəli müntəzəm marşrut xətti üzrə sərnişin daşımaları Bakubas MMC-yə məxsus avtobuslar vasitəsilə icra olunmasına başlanılmışdır. Qeyd etmək istəyirəm ki, 35 nömrəli müntəzəm marşrut xətti üzrə avtobuslar Bakıxanov qəsəbəsi və Əhmədli qəsəbəsini əlaqələndirən marşrut xəttidir və kifayət qədər sərnişin axını olan bir marşrut xəttidir. Gündəlik olaraq 17 mindən artıq sərnişin bu marşrut xəttinin xidmətlərindən istifadə edir və eyni zamanda qeyd etmək istəyirəm ki, Bakıxanov qəsəbəsi istiqamətində marşrut xəttinin başlanğıc nöqtəsi də dəyişdirilmişdir və bu da təbii ki, vətəndaşlarımızın Bakı Nəqliyyat Agentliyinə olan çox saylı müraciətləri nəzərə alınmaqla atılan bir addımdır. Qeyd edək ki, son 5 ildə həyata keçirilən tədbirlər nəticəsində Bakı şəhərində avtobus parkının 46% yenilənib. Bakı Nəqliyyat Agentliyindən reala bildirildi ki, bu il ərzində xüsusilə ətraf kənd və qəsəbələr üzrə avtobus parkı əhəmiyyətli dərəcədə yenilənəcək.